Allahümme sallar ala Muhammed ve ali Muhammed. Euzu billahi min nefsi ve mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alemin. Vessalatu vesselamu ala seyyidina ve nebiyyina ve habibi kulubina ve şefii zunubina Ebul Kasım Muhammed. Ve âlihi teyyibin el-tahirin el-mukarramin el-mumtecebin vallahu ala a'daihim a'da'illah ve munkiri fazailihim ecma'in min el-an ila liqa'i yevmiddin. Amma ba'd, rabbi şrah li sadri ve yessir li emri vahlul ugdeten min lisani yefkahu kavli. Bi hakki zehra ve abiha ve be'liha ve beniha ve sirril mustavdar fiha. Hamdük Allahümme ni'mel mevla ve ni'mel hadi ve ni'mel vekil. Nehmaduhu ve nesta'inu ve nestağfiruhu ve netubu iley. İbadallah, usikum ve nefsi bi tegvallah ve tegval kulub. Üzümü ve siz, aziz ve mühterem insanları, müminleri, müsallmanları, kardeş ve bacıları ilahi tegvaya riayet elemeye davet edirəm. Şükürler olsun Allah'ın sonsuz minnetine, Allah'ın kerem o lütfünə ki Allah bizi özünün qapısında özünə baş əymək tofiqin və icazəsin halımıza şamil elədi. Allahın da verirəm öz Allahlığına xatir rəhmətindən verdiyi bu böyük neymətləri madam əl ömür əlimizdən almasın. Mövzumuz möminlərə agahdır və bilirlər Həzrəti Peyğəmbərin Əbazərə nəsiyyətinin ikinci hissəsində qalmışdıq. Hazreti Resulullah Muhammed el-Mustafa sallallahu aleyhi ve aleyhi ve sellem Peygamber Ebu Zer'e buyururdu ki ya Ebu Zer ve inserreke entekune ekremen nas fettegilla. Ebu Zer, istiyorsan insanların içinden değerlisi, leyagetlisi, hürmetlisi, azizi ve ihtiramlısı olasan, muhteremi olasan, gerek Allah'dan korkasan, Allah'ın emirlerine itaat eliyesen, Allah'ın qadağalarından çekinesen. Möhterem bilirsiniz de kimlere deyirler? Möhterem o adamlara deyirler ki Allah cehennemi ona haram eliyip, yani ona ki cehennem haramdı, ona cehennem haram olunmuşa deyirler möhterem. Hazreti Peygamber o babdan deyir ki bazen istiyorsan insanlar içinde muhterem olasan, yani onlar sana cehennemin haram olduğunu bilsinler, o bakımdan layaqatlı olasan. Çünkü bakırsan bəziyyətdə bu cürdür ki layaqatlı ve değerli insanlar dünyada behiştin kazanıp cehennemin özüne haram eliyen təqvalı müminler ve müsəlmanlar bəzi insanların nəzərində o qədər də qiymətli deyirlər, o qədər də dəyərli deyirlər. Peyğəmbər bu baxımdan demir, Peyğəmbər deyir və insərrəkə əntəkunə əkrəmən naz fəttəqillah. İstəyirsən insanlar içində hörmətli olasan, yəni mühtərəm olasan, cəmaat səni doğrudan cəhənnəmi özünə haram eləmiş şəxsiyyət kimi tanısın, fəttəqillah, ya fəttəqillah. Gərək təqvalı olasan, Allahın əmirlərinə riayət eləyəsən. Biz neçə həftələrdir Allahın əmrlərinə müəyyən hissələrdə danışırıq və axirin mövzularımız bundan ibarət idi ki, insanın Allahla olan arasında ibadət və itaətin məsuliyyəti insanın canından getsə, insanın əlindən alınsa, bunun yaradan amil budur ki, insan məsuliyyətsizcəsinə, ibadətinə və itaətinə yaxınlaşar. Allah Həzrəti Davuda buyurur ki, ya Davud, inna cəalnaka xəlifətən fil ard. Davud, mən səni insanlar arasında xəlifə seçdim. Səni insanlar arasında hakim seçdim, xəlifə elədim. Fəhkum beynən nas bilhəng. İnsanlar arasında ədalətlə hökm elə. İnsanlar arasında zülümlə hökm eləmə. Və la tətəbiğil həva. Heç vaxt da öz nəfsinə, salamun aleykum, nəfsanı istəhlərinə tabi olma. O nəfs ki səndən o şeyləri tələb eləyir, ona baş əymə. Və la tətəbiğil həva. Heç vaxt nəfsanı istəyinə qul olma. Həzrət İmam Hüseyin əleyhissalamın hürrün barəsində dediyi söz çox məhşur bir sözdür. Çox məruf bir sözdür. Tarix onu çox böyük əzəmətlə qeyd eləyib. Həzrət Hür, Hürrüydü adı.
Ama İmam Hüseyin Ağanın kapısında gelip İmam Hüseyin Ağaya canın qurban eləyəndə, o istəyin bildirəndə İmam Hüseyin dedi, indi başını qaldır, sən indi hürsən, indi qul deyilsən nəfsinə, Əhl-i Beytin qapısına qul olmağa gəlmisən. Hürrüçülük, azadçılıq insanın nəfsinin o tamamı pis, vəhşi meyillərindən azad olunandan sonradır. Baxın, Üsəra-i Kərbəla, ya Şühəda-i Kərbəla, bütün dünya ki bunun barəsində, heç bir barəsində nə qədər tərif desə, tərifin əsliyyətin deyə bilməz. Niyə bunlar bu cürdülər? Fikir verin, diqqət edin tarixə. Həzrət-i İmam Hüseyin ağanın yarı yavəri, əsirləri və şühədası heç də qılıncın və nizənin oxların altında əziyyət görməmişdi. Bunlar üçün bu əziyyət deyildi. Hazreti Əbülfəzin oxlar altında, nizələr altında heç bir nicarançılığı olmayıb, heç bir narahatçılığı olmayıb, heç bir əziyyəti olmayıb. Züheyr ibn Qeynin, Vəhəbin, o qulun, digərlərinin, Müslüm ibn Ovsəcənin, Həbib ibn Məzahirin, bunların heç kimin tarix yaza bilməz, insafsızlıq olar bu tarixə. Əgər deyəsən, Müslüm ibn Ovsəcə, Həbib ibn Məzahir qocalmışdı, əldən düşmüşdü. Yəni o nizələrin, oxların qarşısında ürək eləmirdi, cürət eləmirdi döyüşməyə. Bunların əzabı və əziyyəti olmayıb. Diqqət eləyin tarixin bu əzəmətli sözünə. Şəhədai Kərbəlanın, Üsəra-i Kərbəlanın ən çətin vaxtı bilirsiniz Hasan olub, daxili meyillərindən keçib özün İmam Hüseyin ağaya qurban eləməyə daxilində hazırlığın tapana qədər idi. O iki daxili dünyanın o vəhşiliyindən, nəfsin cinayətlərindən ki azad oldular, ondan sonra nə ox, nə nizə, o müharibə bunlar üçün çox şirin idi. Həzrəti Əli Əkbər o cavan ikən Allahın istədiyin öz istəklərindən qabağa salmışdı. Dedi ki, Həzrət İmam Hüseyin ağaya, and olsun Allaha, baldan şirindir bu müharibə, bu şəhadət mənə. Niyə o dünyanın o çətin müharibəsi ki, dünya hələ belə bir vəhşilik görməyib, belə bir zülmü görməyib, cavan bir gənc niyə bu sözü cürətlə deyə bilirdi? Ləzzətin ardan tapmışdı bunun. Bunun ləzzəti bunun canında nə qədər təsir qoya bilmişdi? Niyə qoya bilmişdi? Nə səbəb idi? Səbəb buydu, cinayət olan, cinayətkar olan nəfsin istəklərindən ötmüşdü, rahatçılığa çıxmışdı, hürrülük tapmışdı, azadçılıq tapmışdı. Bunların çətin prosesi orada baş verib, ta ki insan qırıla bilə. Keçən il Əyyam-ı Məhərrəmdə danışmışdıq. İnsan dünyaya gəldi, movlud oldu, yaşadı. Yaşadığı dünya onu öz əhatəsində saxlayır. İnsan dünyanın onu əhatə eləyən varlıqları ilə həyat qurur. Təbii məsələdir. Bunlara da meyl eləməlidir. Bunların içində növbə növ insan şeylərə meyl eləyə bilər. İnsanın dünyası deyəndə tək onun varı dövləti cahu cəlalından getmir söhbət. Hər kəsin qəlbində bir dünyası var. Hər kəsin ürəyində bir dünyası var. Hər kəs daxilində bir dünya yaşayır. Hər kəs bir şeylə. Biri məsələn çox gəzib səfər eləməyi o qədər sevir. Ömrünün çox hissəsini musafirətdə keçirir. İşim yoxdur ya, deyəsiz görəsən səfər eləmək haram bir şey deyil, yaxşı bir şeydir. Amma məhəbbətin o qədər bəsləyib, heç nəyi o qədər sevmir dünyada. Biri məsələn valideynin o qədər sevir, Allahın hökmlərini ona görə ayaq altda qoya bilir. Biri ailəsini o qədər sevir, Allahın qanunlarını ona görə tapdalaya bilir. Biri övladını o qədər sevir, Allahın hüquqlarını, Peyğəmbərin şəriyyətini ona görə o ayaq altda qoya bilir. Çox rahatçasına qoyur. Məsələn Zübeyr kimi. Ki bir övladına olan məhəbbəti Həzrət Əli kimi bir şəxsiyyəti ona düşmən elədi. Həzrət Əli ilə onu düşmənçilik elədi. Öldü, cəhənnəmə vasil oldu. Peyğəmbərin bu qədər yaxın bir səhabəsi, Peyğəmbərin eytimad elədiyi bir səhabəsi, Peyğəmbər döyüşlərdə tərif elədiyi bir səhabə. Amma nə olsun, axırda bir övlad oldu onun dünyası və o övlada görə, o dünyaya görə, o Allahın həqiqətin qoydu ayaq altında. Hər kəs ürəyində bir dünya yaşayır. Hər kəs qəlbində bir dünya yaşayır. Təqvalı möminlər odur ki, qəlbində olan bu dünyanın zəncirlərindən azad olalar. Necə ki tarixə
özlərin nümunə ünvanında tarixə yazdırıblar və bizim əlimizə bugün mətbuatın, hər şeyin, inkişafın olan bir vaxtında ki biz lazım olan həqiqətləri lazım olan insanlara çatdıra bilmədiyimiz bir zamanda gücümüzdən kənar olduğu bir hər şeyin olduğu təqdirdə gücümüz çatmadığı bir zamanda bu şəxsiyyətlər belə bir şəraitin olmadığı bir zamanda özlərinin nümunəsin, şəxsiyyətin Allah nə eləyib? Bizə nümunə olaraq çəkib. Bunun bir dənə əsası var və bir səbəbi var. Daxilində öz istəklərin Allahın istəyinə qurban eləyib. Daxilində öz təmayülatın, dünyanın zəncirlərin Allahın yoluna qurban eləyib. Çün ahirətin düşünüb, əbədiyyətə meyil eləyib, nə müvəqqətiyə. Əsvət, Həzrət Əmir Əl-Müminin Süveyd ibn-i Qəflə, Həzrət Əmir Əl-Müminin yaxınlarından idi. Deyir, mən Həzrət Əmir Əl-Müminin evində musafir oldum. Gəldim ağanın məhzərinə yetişdim. Gördüm ağa evində bir nazik, bir həsir atıb, dizləri üstə əyləşib. Yanında da arpa çörəyi var. O imamın bu tarixi, ümumiyyətcə bu söz çox misallarında, çox görüşlərində görsənib. Amma hədis olaraq bu tarixdə də var, mən onun üçün çəkirəm bunu. Deyir, gördüm qurumuş arpa çörəyin, imam oturub ki, diz üstündə qoyur dizinə arpanın çörəyin, qırır, ondan biraz təam eləyir. Dedim ki, ağa, sən ki, bu qədər beytulmal ixtiyarında olan bir şəxsiyyət, nəyə istəsən dünyada gücün çatmaz, sən niyə belə şəraitdə yaşamısan? Dedi ki, Süveyd ibn Qəflə, aqil adamlar heç vaxt musafirxananı əbədiyyət görməzlər. Keçid yerində, məsələn, bir nəfər getmirsən, harasa bir səfərə getmirsən, 5 gün, 3 gün, məsələn, ziyarət olub, ya gəzinti olub, harasa fərz elə də fərz elə, axı bir növlə sən səfərə çıxmışsan, 3 gün fərz elə bir yerdə, bir oteldə qalmışsan. Gedib usta çağır, buranın təmiri ilə məşğul olarsan, buna təzə aboy çəkdirin, buna təzə, belə da, nə vurum, ay ziya, ay ziya, nə vururlar ona? Hə, müəyyən da, işbaklovkasını vurum, nə bilim, buna tamet döşətdirim. Yəni, bu normal adamın işi deyil, ağırlı adam bunu eləməz ki, mən 3 gün musafirəm, pulumu vermişəm, burada qalıram da. Müvəqqəti məni bura qəbul eləyiblər qonaq kimi. Çıxandan da sonra pasportumu alacam, ya Allah, çıxıb gedəcəm. 3 günə görə mən burada iş görəsi deyiləm ki. Həzrət Əli deyir ki, ağırlı adamlar, musafirxanada bir neçə günlüyə görə heç vaxt əbədiyyət ona qurban eləməzlər, özün əbədiyyətə bağlamazlar, bu dünyanın əbədiyyətinə bağlamazlar, əbədi olan, varlıq olan, o həyat üçün çalışarlar. Sən necə rəva bilirsən, məni necə aqil insan bilirsən, mən bu musafirxanada hər şeyimi burada qurmağa çalışım. Tamamı hər şeyimi qurban eləyim, ancaq bu musafirxananı düzəldim. Görürsən, biri bir ev tikir. Biri özünə biri iş yeri açır, heç kimin hüquqına riayət eləmir. Bu, birinin balasının boğazından kəsildi, birinin anasının göz yaşına səbəb oldu, birinin bacısının göz yaşına səbəb oldu. Fərq eləmir bu, ev tiksin, ailə, uşaq yaşasın. İndi halalından tikənlərin Allah hamısını salamat eləsin, olmayanlara da nəsib eləsin inşallah. Baxmır ki, bu, hər nə növlə olur olsun, mənim evim olsun. Da kimin haqqı burada tapdalanır, tapdalansın, maraqlı deyil ki onun üçün. Çünki ağırlı adam deyil axı. Normal düşünə bilmir axı. Yəni, insan əbədiyyətin qurban eləyər, musafirxanada bir neçə günlük dünyasın, insanların hüquqlarını tapdalayaraq onu bina eləsin. Normal insanlar bunu eləməz. İmam deyir, Süveyd İbn-i Qəflə, heç vaxt ağıllı adamlardan sən bu işi görməzsən. Heç vaxt düşüncəli adamlardan sən bu fikirləri görməzsən. Düşüncəli adamlar dünyanın hər neyməti olsa da ona məhəbbət bəsləməzlər. Əllərində dünyanın neyməti olar, amma qəlbin ona verməzlər. Onu qəlbinin əsarətçisi eləyərlər. Nəinki qəlbin onun əsarətində saxlayarlar. İmam Sadiq ağanın əhadisinin məntiqi budur. Hər neymət ki Allah sizə qapı açıb versə, bunu yaddan çıxartmayın ki, olsun o neymət, halalından olsun, amma heç vaxt qəlbinə hakim olmasın. Könlün ondan döyünməsin, qəlbin ondan döyünməsin, qəlbin ondan yaşamasın. Olsun bu şeylər, amma ürəyin onda olmasın. Ki bir gün səndən onu alan varlıq, alanda səndə heç bir narahatçılıq yaratmasın. Allah Quran-ı Kərimdə Həzrət Əleyhisselam deyir ki, Allah təqvalıların barəsində bilirsiniz nə buyurur? Hədis surəsində Likəylə təsrav ələ ma fatakum və la təfrəxu bima atakum. Heç vaxt təqvalı insanlar keçirdikləri əllərindən getdiklərinə görə məyus olmazlar
Və la təfrahu bima atakum. Heç gələn şeylərə görə də sevinməzlər. Çün ürəyin ona bağlamazlar. İnsan nəyə ki ürəyin bağladı, əldən gedəndə məyus olar, gəlməmək üçün bir daha məyus olar. Gəlməmək üçün bir daha narahatçılıq yaşayar. Bir çox nigarançılıqlar yaşayar. Gəlməmək üçün hər hüquq pozmağa razı olar ki, yetər ki ona ələ gətirim. Çün ürəyin ona bağlayıb. Da fərq eləmir. Bu dünyanın içində hər nə istəsəz, bu misala saymaq olar. Allahın da verirəm öz Allahlığına xatir. Allah bizim nəfsimizin əlində əsir eləməsin. Allah Muhammed Ali Muhammed hörmətinə xatir Allah bizi aqibəti xeyirli olanlardan qərar versin. Allah Muhammed Ali Muhammed hörmətinə xatir bizi öz yolunun sabit qədəmlərindən qərar versin. Allah Muhammed Ali Muhammed hörmətinə xatir dünya və axirətimizi məruf və məhşur əhl-i beyt qərar versin. Allah rəhmətindən günahlarımızı əff eləsin. Gələcək günlərimizi xeyrə mübəddəl eləsin. Allah bizi dünyada özünün məktəbi ilə yaşamağa müvəffəq eləsin. Allah özünün əmrlərini sevərək qanunlarına icra eləmək tofiqin bizlərə lütf eləsin. Allah imam zamanı yerin göyün bəlasından qorusun. Allah imam zamanın gəlişi ilə dünya müsəlmanlarına fərəc inayət eləsin. Allah imam zamanın... Bismillahirrahmanirrahim ve bihi nesta'in innehu khayrun nasirin ve mu'in ve sallallahu ala rasuli al-amin. وآله الميامين واللعن على أعدائهم أعداء الله ومنكر فزائلهم أجمعين من الآن إلى لقاء يوم الدين أما بعد رب اشرح لي صدري ويسر لأمري واحلل عقدة من لساني يفقه قولي بحق الزهراء وأبيها وبرلها وبنيها والسر المستودع فيها عباد الله أوصيكم ونفسي بتقوى الله وتقوى القلوب. Şükürlər olsun Allahın sonsuz minnətinə ki, Allahın rəhmətinə, Allahın lütfünə, kərəm o inayətinə Allah bizə özünün evinin sakini olmaq icazəsini lütf eləyib. Allahın da verirəm, öz Allahlığına xatir bu neymətləri əlimizdən almasın. Və bizi də bu neymətlərə şükür əhlindən qərar versin. Həzrət Əmir Əl-Müminin buyurur ki, Allah buyurdu, Likəylə təsav ələ ma fatakum və la təfrahu bima atakum. Heç vaxt möminlər əllərindən gedən şeylərə görə məyusluq hissi keçirməzlər. Məyus olmazlar. Və heç də gələcək, onlara gələcək şeylərə görə o qədər də sevinməzlər. Çün özlərininki bilməzlər. Bu möminlərin əlamətidir və bir məsələ eləmək olar buradan çıxarılıb danışılsın. O da bundan ibarətdir ki, İnsan baxsın ki, ürəyin nəyə bağlayır? İnsan ürəyin nəyə qurban eləyir? Qəlbin nəyə qurban eləyir? Baxın, o qədər Allah bizə bu qəlbdə icazə vermişdi ki, biz bu qəlbdə nələri yaşatmalıyıq? Biz bu qəlbimizə nəyi daxil eləməliyik? Bu qəlbimizdən nəyi xaric eləməliyik? Biz idxalla ixracı səhv salmışıq bəzən. Qəlbdən xaric olanları daxil eləmişik, qəlbə daxil olanları xaric eləmişik. Bu da insanın hər iki dünyada avara qalmağına səbəbdir, sərgərdan qalmağına səbəbdir. Baxın, bugün bəzi insanlar istəyər qohumu, əqrəbəsi, bəzi valideynlər istəyər övladı, dindar olsun, mümin olsun, amma bunların da onlara elədiyi əmirlər həyata keçsin. Demirik ki, namaz qılmasın, namaz da qılsın. Demirik, məhcidə getməsin, məhcidə getsin. Demirik, oruz tutmasın, oruz tutsun. Amma biz deyən kimi dindar olsun, bizim dediyimiz əmirlər də icra olunsun. Yəni, bununla bərabər o şeylər ki, Allah haram buyurub, bizim hörmətimizə gərək onları da yerinə yetirsin, baxmasın Allahın haramına. Yəni istəyir o əslində o kəs ki istəyir insanları o cür dindar görmək, əslində istəyir bu dindarı avara qoya. Bu dindarı sərgərdan qoymaq istəyir. Dünya axirət arasında girinc qoymaq istəyir. Bunu da elə bunu da. Yəni istəyir məsələn bu qardaşına, istəyir bu məsələn dostuna, istəyir bu əmisi oğluna, dayısı oğluna, nəyinə, ya övladına məhəbbət eləyə, əksinə onu zülümə qoyur. Niyə sən bunu avara qoymaq istəyirsən?
Bu ki Allah'ın o qanunlarına, əmrlərinə baş əyəndə sən deyən işlərə Allah icazə vermir, getməyəcək. Sən bunu vadar eləyib göndərməklə bunu hər iki dünya arasında sərkərdan qoyursan, niyə vara qoyursan, qoy yolun seçsin, qoy həqiqətin tapsın, yaşasın. Əslində bunlar məhəbbət deyil ha. Əslində bunlar sevgi deyil insanlara qarşı. Əslində bunlar insanı deyirəm avara qoymaqdır ortalıqda. Ki bunu da elə, bunu da elə. Deyirəm mən məsələn də görsən biri ürəyi yanmışlığından sənə nəsihət eləyir. Aş, olsun da dindar, nə olar adam məscidə gedəndə, nə olar Allah. Amma sənə elə şeyləri məsələn deyir ki, sən onunla gərək peyğəmbərin üzrə qalasan. Qiyamətli imam zamanla üzrə qalasan. Həzrəti Əli ilə düşmən olasan sən bundan. Allahın qabağına sən çıxanda söz tapmayasan deməyə. O şeylər ki, qəlb onu yaşamalıdır, Allah ona icazə verib. Amma bəzən qəlbdə nəyi yaşatmaq lazımdır? Dedim da, o gəlişlə gediş səhv salınır. Bugünlərin baxın, dünyanın iqtisadiyyatında mənim sahəm deyil. Ha? Burada tacirlər, iqtisadiyyatçılar var, onlar yaxşı bilirlər. Mən elə sadəcə zahirindən bunu əxs eləmişəm, bunu ələ gətirmişəm. Dünyanın bəzi ölkələrində iqtisadiyyatın bu qədər problemə düşməyinin səbəbi nədir hacı? İdxalla ixraca riayətin olmamağı. Nələrin gəlişi, nələrin gedişi lazımdır, onlar bəzən bilinmir dünyada. O da həmən ölkələrdəki, məsələn, o ixrazla idxal yerində xərc olunmur, ölkələrin iqtisadiyyatı məhv olur. İnsanlar neyinir, nə qədər ziyanlar görürlər, nə qədər maddi problemlərlə üzləşirlər. Hə? Allah bir dənə qəlb verib ki, o qəlbdə özünün sevgisini yaşat, Peyğəmbərin məhəbbətini yaşat, Allahın şəriyyətinə məhəbbət yaşat, bunlar hamısı çıxıb qəlbdən. Baxın, Peyğəmbəri nə qədər çağırırsan, təvəssül oxuyursan Peyğəmbər sənə baxmır. Təvəssül oxuyursan Həzrət Əli sənə baxmır. Elə hey ya Allah, ya Rəhman, ya Rəhmanu, ya Rəhim baxmır Allah sənə. Niyə? Görmüsən o bəzən insan bir yerə keçəndə, hər hansı bir küçədən keçəndə deyir ki, o küçədə məsələn zibillik yaradıblar. Oradan keçməyə pis ifunət gəlir, iyi gəlir. Oradan keçmir. Və yaxud yolu birdən qismətdən oradan düşsə, görürsən üzün dolandırır, ya burnun tutur. Çünki xoşu gəlmir axı, ifunət iyi verir. Bəzən bizim qəlbimizə Allah niyə baxmır? Peyğəmbər niyə bizə baxmır? Bu qədər ya Rəsulullah çağırırsan, bu qədər ya İmam zaman çağırırsan, qəlb olub zibillik. İfunət iyi verir. Hansı qəlbə baxsın bu Peyğəmbər? Nə qədər Peyğəmbər çalışdı o qəlbə o zəhərlər, o ifunətlər daxil olmasın. Gördü yox da insan elə sən deyirsən mən istəyirəm qəlbim ifunətlə dolsun. Bu çirkaplıqla dolsun. İstəmirəm qəlbim müəttər olsun, ətirlənsin. Peyğəmbər neynəsin? Elə ondan sonra elə hey ya Rəsulallah baxmadı. Bu qədər müsəlman, görsən bugün dünya nəyə irad eləyir? Necə müsəlmansız, necə Allahdan danışırsız, necə Peyğəmbərdən? Günlərlə siz ya Rəsulallah, ya vəcihən indəllah, işvəqlənə indəllah oxuyursunuz. Ey Allah yanında hörməti olanlar, bizə şəfaətçi ol, özün dünya və ahirətdə bizə kömək ol. Amma müsəlmanlar günü-gündən əzilməkdə, günü-gündən bu qədər zülmə məruz qalırlar. Niyə baxmır Peyğəmbər o qəlbə? Buna görə o qəlbin sahibləri Peyğəmbər deyən kimi qəlbi ətirləməyiblər, qəlbi zay eləyiblər, qəlbdə o şeylərin ki məhəbbəti yaşayardı, onun hamısını attılar bir kənara. Allah pənah versin, bugün dünyada gedən bu qədər zülmə ki, müsəlmanlara zülm olunur, biz də o zülmün artmağına səbəb yaradaq. Allah Quran-ı Kerimdə bilirsiniz də köpüklə bağlı nə deyir? Deyir, dəryada görürsünüz, dəryaların üzərində bəzən köpüklər görsənir. Bu heç də həqiqət deyil, bir gün dalğalar arasında bir gün bu dağılıb ortadan gedəcək. Amma niyə müvəqqəti qalıb bu? Bəzi saflıqların nəticəsində ki onu üzdə saxlayır. Dünyanın sadəlövləri dünyanın zalimlərinə bu qədər cürət veriblər, dünya müsəlmanları bu qədər əzilməkdədir. Günbəgün bu qədər müsəlmanların torpaqları əllərindən getməkdədir. Bu qədər müsəlman anabacılar şəhid olmaqdadır. Kilə saymaqla qurtarandı. Elə nə qədər desən müsəlman torpağı və hər gündə müsəlmana bu qədər neynirlər? Cürət tapıblar zülm eləməyə. Niyə bu Peyğəmbər bizim üzümüzə baxmır? Niyə bu zamanın sahibi üzün dolandırmır sənə tərəf ki, sən necə olar ya İmam Əz-Zaman, ya Sahib Əz-Zaman, ya Əba Salih, gecə gündüz çağırasan, sübhündə, zöhründə, şamında çağırasan ki, ya Əba Salih, ədrikni imam, məni başa düş, mənim ehtiyacım var sənə.
Mənim səndən möhtaclığım var. Niyə baxmır? Çün bir zaman sən özünü imam zamana möhtac bilmədin. Sən özünü ehtiyaclı bilmədin. O qəlbi elə vəziyyətə qoymusan, o keçən o qəlbin sahibinin yanından peyğəmbər keçməz. Peyğəmbər o iyi duymaz. Paçların sözü peyğəmbəri çağırar, peyğəmbər onun dəvətini qəbul eləyər. Napaçlığın bilərəkdən yaradanların peyğəmbər üzünə baxmaz. Baxmayaraq bu qədər mehriban peyğəmbərdir. Baxmayaraq bizə bu qədər məhəbbət eləyən peyğəmbərdir. Baxmayaraq bizi özümüzdən, ən əzizlərimizdən çox sevən peyğəmbərdir. Amma o peyğəmbər əzizliyin, mehribançılığın o qədər göstərdi bəndəyə Xuda sənə. Dedi bir gün sən azazsan, bir gün yolundan münhərif olasan, çıxasan həqiqətdən, bir gün elə vəziyyətə salasan özünü, məni çağırmaqla da sənin çağırışına cavab verməyəcəm. İllər peyğəmbər bunu dedi, baxmadın sözünə. İndi ya Rəsulullah, əllər buna görə boş qalıb. Peyğəmbərin mehribançılığı öz yerindədir. Biz peyğəmbər olan, mehriban olan peyğəmbərdən, mehriban olan Allahdan, mehriban olan imam zamandan özümüzü çiçitmişik. Bizdən iyləndirmişəm özümdən peyğəmbər Ali peyğəmbəri. O ifunəti onlara göstərmişəm. Qaçırmışam yanımdan. Allah səni anda verirəm. Öz Allahlığına xatir bizi paçların həyatı ilə yaşamağa müvəffəq elə. Allah səni anda verirəm. Öz Allahlığına xatir dərgahını hər nə növlə ki hər kəs əl açıb Allah əllərin naümit geri qaytarma. Allah qəbrin əvvəl gecəsi qəbrimizi nuru əli ilə münəvvər elə. Allah müşkülü olan əziz qardaşlarımız, bacılarımız var, iltimas eləyənlər var. Allah hamısının müşküllərini Həzrət Əbülfəzəlləri ilə həll elə. Allah bizə özünün və sevdiklərinin məhəbbətin lütf elə. Allah bizi aqibəti xeyirli olanlardan qərar ver. Allah dərdi olanlara Həzrət Əbülfəzəlləri ilə dərman elə. Allah evində xəstəsi olanlara babul həvaicəlləri ilə şifayı acil inayət elə. Allah Qarabağ torpaqları ilə bahəm dünyanın harasında işğal olunmuş müsəlman torpaqları var tezliyinə azad elə. Allah müsəlmanların nüsrətin əllərindən alma. Allah günahlarından rəhmətimizi əff elə. Allah gələcək günlərimizi xeyrə və hidayətə mübəddəl elə. Allah imam zamanı yerin göyün bəlasından hifz elə. Sahəsində rəhbər müəzzəm və sail füqahanı hifz elə. Tərəfdarların müvəffəq, düşmənlərin xar elə. Bismillahirrahmanirrahim. Qul huvallahu ahad allahu samad. Ləm yəlid və ləm yüləd və ləm yəkul ləhum kufuvən. Ahad sadəqallahu ləqəliyyul. Rəzim və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.